بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Əziz müsəlman qardaşlarım, son bir həftə ərzində hədis inkarçısı olan Elşad Miri bu barədə iki yeni video paylaşıb, Allah razı olsun qardaşlardan birisi göndərdi. Tam da olmasa qismən baxdım və həmin o videolarda olan əsas məğzlə tanış oldum. Yəni, bu insanın etdiyi nədir? Allahın dinindən, kitab və sünnətdən, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərindən və şəriət elmlərindən bixəbər olan cahil insanlara, yəni əslində özü kimi cahil olan insanlara xitab edərək onları cürbəcür yollarla aldatmaqdır. Yəni, bu insanın metodu budur. Və bu insan nə edir? Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətindən, hədis kitablarından mütəşabih olan bəzi hədisləri, yəni mütəşabih olan, yəni şərhə və açıqlamaya ehtiyacı olan bəzi hədisləri misal olaraq şəriət elmlərindən, Quran və sünnətdən cahil olan avam kütlənin qabağına qoyur və bu cür onları aldadıb, onların gözündə hədis kitablarının dəyərini düşürməyə çalışır və Allah Rasulunun sünnətini bu yolla alçaldır. Və bu eyni ilə bundan qabaq da bu cahil Elşad barədə danışarkən demişdim, eyni ilə bu ateistlərin Allahın kitabı Qurana qarşı olan metodlardır. Həmin metodla bu insan Allah Rasulunun sünnətini alçatmağa çalışır. Ateistlər də bu işin eynisini edirlər. Yəni, məsələn, gəlirlər, Qurandan xəbəri olmayan və özünə müsəlman deyən avam kütlənin önünə Quranda olan bəzi mütəşabih ayələri qoyurlar. Çünki Quranda olan bütün ayələr və ya sünnədə olan bütün hədislər möhkəm deyil. Elə ayələr və elə hədislər var, mütəşabihdir. Elə Əli İmran surəsi 7-ci ayəyə baxa bilərsiniz. Allah subhanahu və ta'ala özü bu barədə bildirir ki, sənə nazil etdiyimiz bu kitabın bəzi ayələri möhkəm, bəzi ayələri isə mütəşabihdir. Və o mütəşabih ayələrin açıqlamaya ehtiyacı var. Və qəlbində mərəz olan, qəlbində xəstəlik olan kəslər həmin mütəşabih ayələri izləyərlər. Bu, Quran ayəsidir. Əli İmran surəsi 7-ci ayə. Və bu da qəlbində mərəz olan, xəstəlik olan kəsdir ki, sünnədə olan bəzi mütəşabih hədisləri, o hədislər ki, o hədislərin açıqlanmaya, müəyyən şərhə ehtiyacı var, o cür hədisləri gətirir, Allahın dinindən, şəriətdən xəbər olmayan avam cəmaatın qabağına qoyur və bu cür sünnəni gözdən salmağa çalışır. Eyni ilə ateistlərin Qurana qarşı elədikləri kimi. Məsələn, ateistlər gəlir, deyir ki, məsələn, Quranda ayə var, Kəhf surəsindəki ayəni misal gətirir ki, Xızır əleyhissalam, heç bir günahı olmayan, yəni günahsız bir insanı, məsələn, öldürdü. Və ya ayəni gətirir ki, Allah İbrahim peyğəmbərə oğlunu kəsməsini əmrlədi. Yəni, Allah necə bir ataya oğlunu qurban kəsməsini əmr edər? Və ya, məsələn, ayəni gətirir ki, Süleyman qarışqa ilə danışdı. Yəni, qarışqadan səs də çıxmır, Süleyman ona necə danışdı? Və ya, məsələn, ayəni gətirir ki, o Zülqarneyn qissəsində ki, Zülqarneyn günəşi bir bataqlıqda batan gördü. Yəni, bir palçıqlıqda və deyirlər ki, necə günəş məgər palçıqda, bataqlıqda batır? Təbii ki, bu cür ayələrin müəyyən şərhə və izahə ehtiyacı var. Və ateistlərin Qur'anı avam kütlənin gözündən salmaq və alçaltmaq üçün metodlardır. Həmin metodla bu insan sünnəni alçaltmağa çalışır. Və bu insana cavab nədir?
Yəni xitabın bu cahilədir. Heç şübhəsiz ki, onun gətirdiyi o şübhələrə, yəni hörümçək torundan da zəif olan o şübhələr ki var, o şübhələrə cavab verməyə ehtiyac yoxdur, lüzum da yoxdur. Lakin burada iki şey qeyd edəcəm. Birincisi, onu qeyd etmək istəyirəm ki, əziz müsəlmanlar, həmçinin bu Elşadın özü də qulaqlarını açıb yaxşı-yaxşı dinləsin. Və o elə bilməsin ki, onun gətirdiyi bu şübhələr var, ha, onun öz kisəsindəndir. Yəni, əziz müsəlmanlar, bunu bilin. Qulaqlarınızda sırğı edin ki, elə bilməyin ki, onun gətirdiyi şübhələr onun öz kisəsindəndir. Və bu şübhələrə cavab verilməyib. Xeyr, əsla belə deyil. Əslində o şübhələr yüz illər boyunca, əsrlər boyunca bəzi batil və zəlalət əhli firqələrin və onlardan da biri Mu'təzilə firqəsinin gətirdiyi şübhələr olub. Və əslində bu şübhələrə tarix boyunca əhlüsünnə alimləri tərəfindən cavablar verilib. Yəni, məsələn, o iki video rolikdə Elşadın şübhə kimi ortaya atdığı yəni şübhələr ki var, o gətirdiyi hədislər ki var, o şübhələrə əhlüsünnə alimləri kifayət qədər cavablar verib. Ya bu cahilin o cavablardan xəbəri yoxdur, ya da xəbəri var, xəbəri olmayanları yəni bu yolla aldatmağa çalışır. Və ikinci qeyd eləmək istədiyim məsələ nədir? Mən bu adamı münavaraya dəvət edirəm. Bu adamı elmi münaqişəyə dəvət edirəm. Yəni, bu adam elə bilməsin ki, kimsə işi gücünə atıb bunun ortaya atdığı o çürük şübhələrə vaxt sərf edib cavab verəcək. Xeyr. Yəni, bu nəyə oxşuyur? Bu ağacı budamağa oxşuyur. Niyə? Çünki mən çıxacam, onun orada gətirdiyi 5 dənə hədisə cavab verəcəm və sonra bu yenə də başqa şübhələrlə gələcək. Ona da cavab veriləcək, səhərsi gün yenə də başqa şübhələrlə cavab verəcək. Bu oyun oynamaqdır. Bu ağacı budamaqdır. Yəni, buduyursan, yenə də çıxacaq. Buduyursan, yenə də çıxacaq. Amma bir də var, ağacı kökündən kəsmək, məsələni kökündən həll eləmək. Üçün, mən buradan deyirəm, bu adamı münavaraya, elmi münaqişəyə dəvət edirəm. O, elə o iki video rolikdə və ondan da kənar başqa nə dəlilləri, nə şübhələri var, hamısını yıxsın və gəlsin söhbətə. Gəlsin söhbətə, onda bilinəcək ki, haqq nədir, batil nə. Onda bilinəcək ki, bu adam şəri elmlərdən nə qədər cahil və özü kimi cahil insanları aldadan bir fırıldaqçıdır. Burada bir şey də qeyd eləmək istəyirəm. Bu da çox önəmli qeyddir. Əziz qardaşlarım, siz və həmçinin bu cahilin özü bilin ki və o özü də bilsin ki, əslində o adam özü elmi münaqişəyə layiq birisi deyil. Yəni, o adam belə bir adam deyil ki, onunla, yəni ona elm dili ilə xitab edəsən, yəni onu elmi münaqişəyə dəvət edəsən. Yəni, təsəvvür edin ki, bu adam ərəb dilindən, yəni bu dinin dili olan ərəb dilindən cahil adamdır. Bu adam üzündən, yəni normal şəkildə Quran oxumaqdan aciz olan adamdır. Yəni, belə bir adam, təsəvvür edin, Allahın dinindən danışır. Bu nəyə bənziyir? Bu ona bənziyir ki, elə bilin ki, məsələn, bir Slesar, yəni bütün ömrü boyunca bu işinə məşğul olan birisi və ya bir fəhlə səhərsi gün çıxır və astronomiya barədə, fizika barədə nələrsə iddia ortaya qoyur və iddialar irəli sürür. Həmin astronomlar, həmin fiziklər məkən bu fəhlənin və bu Slesarın, bu bənnanın fizika barədə, kimya barədə, yəni bu dünyəvi elmlər barədə, astronomiya barədə ortaya qoyduğu o batil iddiaları heç ciddiyə alarlar? Təbii ki, yox. Yəni, bu gülüncdən başqa heç nəyinə qarşılanmaz və o adamın irəli sürdüyü o iddialar özü kimi cahillərdən başqa heç kəsi də aldatmaz. Və şək yoxdur ki, yəni astronomlar, fiziklər heç də
əl ayağa düşüb, həyəcanlanaraq həmin o Slesarın ortaya atdığı iddiaları çürütməyə də çalışmazlar. Təsəvvür edin, bu cahil Elşadın vəziyyəti budur. Yəni belə bir adamın Allahın dinindən və sünnətdən, Allahın kitabı Qurandan danışması eyni ilə bir fəhlənin, bənnanın, dünyavi elmlərdən bixəbər bir məsələn Slesarın və s. fizikadan, kimyadan dəm vurmasına bənzəyir. O baxımdan deyirəm, bu adam elmlə xitab olunmağa və bu cür elmi münaqişələrlə münavaraya dəvət olunmağa əslən layiqli birisi deyil. Lakin burada ümumi məsləhəni nəzərə alaraq və insanın buna yox, bu cahildir, bu insan özünü məhv edib. O avam kütlə ki var, hansı ki buna inanır. Çünki onların Allahın dininə xəbərləri yoxdur. Bir çoxsu da heç namaz da qılmırlar. Və onlara belə şeylər xoş gəlir. Yəni təsəvvür edin ki, mən sabah çıxıb desəm ki, əsas odur ki, qəlbiniz təmiz olsun. Məsələn, namaz qılmasanız da olar. Və ya məsələn, qadındır, hicab taxmasan da olar. Əsas odur, qəlbin təmiz olsun. Qəlbin Allah sevgisi ilə dolu olsun. Bu cür pafoslu çıxışlar eləsəm, baxın görün mənə 100 minlərlə İnsan əl çalacaq. Niyə? Çünki bu cahil, fasik insanların xoşuna gəlir belə şeylər. Aydındır? Yəni, məsələnin özü budur. Ona görə bu insan əslən bu cür münaqişələrə, elmi söhbətlərlə, yəni bu söhbətlərə dəvət olunmağa, elmlə xitab olunmağa layiq bir insan deyil. Lakin bayaq dediyim kimi, təkrarçılıq eləməyim, bu cür insanları, bu cür allanan cahil kütləni nəzərə alaraq, bu ümumi məsləhəni göz önündə tutaraq və bu insanı açıq bir şəkildə biabır etmək üçün və bu insanın cahilliyini insanların önünə qoymaq üçün mən bu insanı elmi münavaraya dəvət edirəm. İndi görək bu insanın bu dəvətə cavabı nə olacaq? Doğrusunu Allah bilir. وصلى الله على محمد وعلى آله وصحبه وسلم.